Salam əzizlərdən, xoş gördük. Mən Əli Ələkbərzadə. Hal-hazırda sizlərlə məntiqdən 12 qızıl sualı insanına baxacaq. Hal-hazırda pandemiya dövrüdür və çoğunuz evdən çölə çıxa bilmirsiniz. Çölə çıxsaz belə də gəzməyə, əylənməyə yer yoxdur. Ona görə də vaxtınızı səmrəli keçirmək üçün bu sualların izahına baxıb, məntiqin ən vacib suallarını çox rahat işləyə bilərsiniz. Və qeyd edim ki, bu suallar tək magistraturanın məntiqi üçün deyil, içində məntiq olan bir çox sahələr üçün. Yəni, müəllimlər işə qəbul imtihanı, sokar imtihanı, dövlət qulluğu, vergiyə hazırlıq, sabah qrupları və s. üçün də istifadə oluna bilər. Gəlin, vaxt itirməyə başlayan suallarımıza və elə birinci sualdan görürük ki, deyil qanunlar uyğunluğu müəyyən edin və suallar əvəzinə uyğun olan cavabı seçin. Görürük ki, bu arzılıq sualdır. Yazı 11, 22, 19, sual 55, 49 və 177. Deyir ki, sual da, təbii ki, bizdən yəqin ki, 11-dən keçirilir 22-yə, 22-dən 19-a, 19-dan suala, sualdan 55-ə və belə davam edir. Bəs biz burada nə edə bilərik ki, sualın cavabını tapaq? Biz bura baxanda görürük ki, mən piri birə vursam, bir eləyər. Düzdür, 2-ni 2-yə vursam, 4 eləyər. 1-i 9-a vursam, 9 eləyər. 5-i 5-ə vursam, 25 eləyir. 4-ü 9-a vursam, 36 eləyir. Və bunlar da bir-birinə vursam, 49 eləyər. Görürəm ki, burada alındı 1, 4, 9, 25, 36, 49. Bu ədədlər sanki nəyinsə kvadratıdır. Baxıram ki, aha, 1, 1-in kvadratıdır, 4, 2-nin kvadratıdır, 9, 3-ün kvadratıdır, 25, 5-in kvadratıdır, 36, 6-nin kvadratıdır və 49, 7-nin kvadratıdır. Deməli, nə oldu? 1, 2, 3, 5, 6, 7, ortada nə yoxdur? 4 yoxdur, düzdür. Deməli, 4-ün kvadratı nə olmalıdır? 16. Burada elə ədəd olmalıdır ki, 10 hasili, rəqəmdir hasili, 16 eləsin. Necə ki, 1 vuraq, 1, 1 elədi, 2 vur, 2, 4 elədi. Eyni qayıtda bunu rəqəmdir hasili də 16 olmalıdır. Baxıram, 2 vur 6, 12 eləyir, səhvdir. 3 dəfə 8, 24 eləyir, səhvdir. 6 dəfə 6, 36 eləyir, təbii ki, səhvdir. 7 dəfə 4, 28 səhvdir. 8 dəfə 2 hasılı oldu 16 və cavab oldu Y bəndi. Bu sual bizə düşdüysə, keçək növbəti sualımıza və növbəti sualımızı izah edək. Növbəti sualımız isə, deməli, qeyri-aşkar operatorlardır. Dünən biz sizin qrupa, magistral qrupuna izahlı məntiq kitabını yüklədik və orada bu bölmədən çox geniş danışılırdı. Və elə bu sualın izahı da həmin o kitabımızda mövcuddur. O kitabda kimləri yükləməyibsə, Facebook qrupumuzdan və yaxud da kursumuzun sayısından, yəni magistro.com sayısından da həmin PDF-imizi, izahlı kitabımızı yükləyə bilər. Və qeyd edim ki, artıq siz bu videoya baxırsınızsa, deməli, kitabımızı kimsəsə artıq qrupa yüklənib, girib Facebook qrupumuzdan həmən kitabın ikinci hissəsini yükləyə bilərsiniz. Reklamları bitirdik, keçək artıq yenidən dərsimizə. Sual 2. Yenidən deyir, sualın nə olduğunu tap. Şərtə, baxın, şərt çoxsunda onsuz da eynidir. 23 və 41-dən 24 alınır, 26-22-dən 48 alınır, 19-25-dən 90 alınır, 72-16-dan deyir, sual tap. Fikir versə görəlik ki, 2, 3, 4, 1. Mən bunlar bir-birinə vursam, elə 24 eləyər də, gəlin yoxlayam. 2 vur 3, vur 4, vur 1, bərabərdir 24-də. Eyni qaydada 2-ni 6-ya vursam, 10-a da vursam 2-yə, vursam 2-yə, mənə 48 verir. Bu sətirdə eyni qaydada 1 vuraq 9, vur 2, vur 5, mənə 90-ı verdi. Deməli, burada onda əməl nə oldu? Rəqəmlər bir-birinə vurmaq. Onda mən 7-ni 2-yə vursam, 10-da vursam 1 və 6-ya cavab təbii ki, eləyir nə? 84. Deməli, sualın doğru cavabı oldu nə? A bəndi 84. Keçək növbəti sualımıza. Bu isə verbal tipli bir testdir. Yəni, hərflər qarışdırılır. Deyir ki,
sözlərin olduğunu tap və fikir ver ki, hansı söz artıqdır istərində. Mən baxsam bura, bu sözdən nə alına bilər məsələn? Açıqa deyirsən ki, bu termometr sözünə oxşuyur. Gəlin yoxlayaq. Termometr. Düzdür, buradan alındı nə? Termometr. Bəs bu nədir? Barometr. Barometr. Belə xətt deyir, bütün hərflərə baxa bilərsiniz ki, hərflər hamısı içində var, yoxsa yoxdur. Yazıram üstündə barometr. Baxsaq bak D bəndinə, bu nəyə oxşur? Təbii ki, nəyə? Manometrə. Manometr. Hərflər hamısı istifadə olundu, deməli hər şey düzdür. Bu oldu manometr. C bəndi. Ampermetr. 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 Buraya yazıram. Ampermetr. Və Y bəndi nə olmalıdır? Perimetr istəsir. Perimetr. İndi yaxşı sözlər tapdıq. Amma bəs hansı artıqdır? Fikir verirsəm görürəm ki, 5 dənə variantdan 4 dənəsi cihazı, bir dənəsi isə riyazi termidir. Baxıram termometr, temperaturu ölçən cihazdır, barometr, təzyiq ölçən cihazdır, manometr, təzyiq ölçən cihazdır, ampermetr də eyni qədər cərrah şiddətini ölçür, lakin perimetr isə nə oldu? Riyazi, deməli, termin, yəni figurların tərəflərinin cəmi bizə perimetri verir. Yəni fərqli cavabı oldu, yer, bən. Gələn növbət sualımıza. Sadə bir tərəf sualdır, hər il qəbulda belə bir sualları biz dəyişən çox görə bilərik. Deyir ki, KK-nın çəkisi bərabərdir MMM-in çəkisinə, KL-in çəkisi bərabərdir MMM-in çəkisinə, deyir ki, üç dənə L-ya hansı çəki uyğundur, onu tap. Tərəflərə ən çox çaşdıran nədir? Tərəflər düşünür ki, bu orta hissə vurma deməkdir, yox, o toplama deməkdir. Bu K vur K deməkdir, bu K ilə K'nın cəmi deməkdir. Yəni ki, tərəzinin bu qolunda 2 dənə K var, tərəzinin bu qolunda M, M, M-in cəmi var. Yəni bu cəmlər bir-birinə bərabərdir. Və tərəzilərdə 3 dənə qızlı qayda var. Onlardan bir dənəsi budur ki, tərəziləri biz alt-alta və ya bu çarpas toplaya bilərik. Onda tərəzinin qollarının ağırlar fərqi dəyişməz. İndi bu necə toplayaq ki, misalın cavabı alınsın. Baxıram, məndən 3 dənə lığını tapmağımı istəyir, düzdür. Mən təbii ki, bu 2 dənə lığını gətirməkdən yanaşım. Onda nə eləməliyəm? Mən bu tərəziləri belə çarpas toplasam, yazsam yanaşır, bərabərlik dəyişməz. Yəni ki, K, K, M, M, M yazıram. Amma ikisini toplayıram. K, K, M, M, M bərabərdir. Nəyə? M, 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 K elə. Yazıram buradan. M, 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 K elə. Təzədən deyirəm. Tərəziləri çarpaq toplasaq, ağırlıqlar fərqi dəyişməz, taraz qalar. Yəni, K, K, M, M, M bərabərdir. M, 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 K elə. İndi uyğun həddləri islah eləmək olar. Baxıram ki, 2 dənə M var. 2 dənə M var, M-ləri sildim. Bir dənə K var, K-nı da sildim. Nə alındı? K, M, yazıram buradan, K, M. Bərabərdir nəyə? 2 dənə L-ya. Deməli nə oldu? K, M bərabərdir 2 dənə L. Amma mənə deyirək də 3 dənə L-ni tap. Mən onda bu 2 dənə L-nin əvəzində burada K, M yaza bilərəmmi? Təbii ki, yaza bilərəm. Baxın, təzədən deyirəm. Deyək, 3 dənə L-nı tap, mənə 2 dənə L-nın qiyməti var. Onda mən bu ikisinin yerinə, 2 dənə L-nın yerinə yazıram nə? K, M-i. Çəkilər bərabərdə olsa, yazmaq ixtiyarımız var. Bizdə nə alındı? K, M, M. Yəni, alındı nə? K, M olması da alınmışdı. M də burada qalır. Alındı K, M, M. Baxıram ki, bu belə cavab məndə var mı? Təbii ki, var. K, L, M. Yəni, bunların yeri qarşı ola bilər. L, M, K, K, M, M. M, L, K, M, K, M, hamısı ola bilər. Yəni, K, L, M bizim oldu nə? Doğru cavabımız. Keçək növbət sualımıza. Bu da eyni qayətdə qəbula çox düşən sualımız.
suallarımızdan biridir. Əvvəl yox, da görək videonu çəkilmişsin. Bir saniyə. Aha, çəkiliş gedir, əla. Deməli, baxırıq ki, deyir ki, şərtdə deyir ki, bütün hərflər L, K, M yəni, hamısı, üçü də yəni, bir-birindən fərqlidir. Tutaq ki, L 2-dirsə, K 2 ola bilməz. Tutaq ki, K 5-dirsə, M 5 ola bilməz. Yəni, hamısı fərqli olmalıdır. İndi, L, K 9-u vurub L, K-ya, alıb K, M 8, L, K 9 toplayıb bu alınır. Deyir ki, L, K-nin nə olduğunu tap. Biz vurmadan bilirik ki, biz K-nı vuranda L, K 9-a, bizdə bu hissə alınır. Biz L-i vuranda L, K 9-a, bizdə bu hissə alınır. Bu riyaziyyatdan bizə artıq açıq aydın bəllidir. Təzədən deyirəm o hissəsini. Aramızda bilməyənlər varsa da, bunu elə indicə istisli öyrənir. Təzədən deyirəm. K-nı vuranda L, K 9-a, bizdə K, M 8 alınır. L-i vuranda L, K 9-a, bizdə L, K 9 alınır. İndi, biz K-nı 9-a vuranda axırı 8 alınır. Bu nə ola bilər? İnanıram ki, hamı ürəyimizdə dedik ki, 2. Deməli, nə oldu? Tərəfdən də. 2-ni vuranda 9-a, sonluğu 8 olan bir şey alınır. Düzdür. Deməli, nə oldu? Mən burada K-ya 2 yaza bilərəm. Bu K 2-dirsə, bu K-da 2-dir. Bu K-da 2-dir. Bu K-da 2-dir. Bu artıq açıq ayrımıza bəlli oldu. 2-ni vurdun 9-a, alındı 18, 8 yazdın 1 yadda. 2-ni vurdun 2-yə 4, 1 yaddaydı axı. Gəldi üstünə, bu oldu nə? 5. Deməli, nə oldu? 2 vur 9, 8 yazdın 1 yadda. 2 vur 2, 4. Bir yadda üstü gəldi, oldu 5. Mən də 2-ni nəyə vursam 2 alınar. Təbii ki, 1-ə. Burada yazdım 1. L də oldu 1. L 1-dir, L 5-dir. Gəlin, yoxda görək, burada hər şey düzdür mü? 2 dəfə 9-un 8 yazdım 1 yadda. 2 dəfə 2, 4 edir. 1 yadda, oldu 5. 2 vur 1, 2 elədi. Bizdə bu L 1 idi, 10-da bura 1 yazdım. Aha, 1 bıraq 9. 9, 1 bıraq 2. 2, 1 vur, burada elə 1 edir. Görək indi, 8 düşdü bura, 5, 9-un cəmi edir, 14. 4 yazdım, 1 yadda, 2, 2-nin cəmi 4. 1 yaddaydı axı, oldu 5, 1-1-in cəmi də, 1 ilə özü 1-dir. Deməli, nə oldu? Çox tələblər bunu kalkulatorla hesablayır. Amma o tələblər imtihanda, yəni çox çətinliyə salır. Ona görə də bunları sağ üçün bir nevizlə həll edin ki, həm işləmək sizə daha sürətlə alınsın, həm də imtihanda çətinlik çəkməyəsiniz. Və qeyd edim ki, bunun başqa yolları da var. Amma ki, tələblər üçün hələ ki, ən rahat yolu budur. Artıq siz də çox işlədiyinizə bu misalları şifahi həll edə bilərsiniz. İndi bizdə L 1-dirsə, elə 1 yazdım. K 2-dir, M-dəki 5-dir. Deyir, nə itaq? K, L, M itaq. Cavab oldu mən, 2, 1, 5. 1, 2, 5 yox ha, ardıcıl. 2, 1, 5. Yəni cavabımız oldu, beləndir. Keçəlik 6-cı qızıl qaydamıza. Cədvəllərlə bağlı bir sualdır və bu da çox məşhur suallardan biridir. Belə bir cədvəl verir, içində ancaq hərflərdir. Burada hərflərdir, geri cavab tutar. Tələbə baxır, deyir ki, mənim burada rəqəm yoxdur, mən bunu necə həll edə bilərəm? Əslində çox sadədir. Gəlin izah edin. Üç bucağın sağı və aşağısı. Bu hissəni alıram belə çərçivəyə. Ki, sizə tam aydın olsun ki, nə demək istəyirəm. Yazıq burada, baxın, həmişə baxırsınız ən içəri möhtərsiyə. Həmişə bir də zora bağırsınız. Yazıq B, üç bucaq 8. Baxıram ki, məndə B burada var. C-də burada var. Yəni, biri yuxarıdan, biri aşağıdan seçirsiniz. B burada var, C burada var. Düzdür. B-ni burada, C-ni burada seçə bilərsiniz, amma fərqi yoxdur. İkisi eyni şeydir. B burada, C burada varsa, baxır, bunlar harada kəsişirlər. Baxıram ki, B-dən aşağı belə düşürəm, C-dən mütəqib belə gedirəm. İkisi harada kəsişdi, D-də. Deməli, B və C-nin qiyməti nə oldu? D oldu. Deməli, neyin idi? Təyirdən o, sizə bir tənə deyək. B və C-nin kəsişməsinə baxırıq. D-dən aşağı düşdük, C-dən sağa getdik. D-də kəsişdilərsə, deməli, nə oldu? Qiyməti oldu bunların D. Onda nə edə bilərəm mən? B və C-nin
qiymətinə yaza bilərəmnə bir dənə D hərfi. D-ni yazdım B məsələ. Lap buradan yazam. Gözünüz görsün. B məsələdən D alınma. Baxıram növbəti mötərciyə. E və D-dən nə alınmalıdır? Baxıram məndə E burada var. D burada var. Bir oradan bir buradan düzdür. Hadi kəsikdir. Təbii ki, kəsikdir A-da. Deməli, nə oldu? E ilə D-nin kəsikməsi nə oldu? A oldu. Onda mən buranın qiymətini nə yaza bilərəm? A yaza bilərəm. Mümkündür. Bunları da buradan sildim. Saçlamasın deyə sizi. Aha. Gəldim dinəyə. Burada belə böyük mötərcə var. Yəni, deyir ki, əvvəlcə alınan D və A-nın qiymətini tap. Sonra A ilə uyğunlaşdır. İndi baxıram ki, buranın qiyməti D oldu, buranın qiyməti A oldu. Orada üst uzaqlar. Yerdən tapıram, D və A-dan nə olmalı? Baxıram, D məndə buradadır, A məndə buradadır. Onlar hardı kəsikirlər, D-dən aşağı düşürəm, A-dan sağa gedirəm. Hardı kəsikirlər, kəsikirlər, baxın, bu E-də. Eyni şeydir də, D ilə A hardı kəsikir, E-də. Onda nə oldu? Deməli, buranın da bütün qiyməti nə oldu? E. Bura yazdım E. Düzdür. Və ən sonda, ən sonda. Ən sonda. Burada yazdım A və E. Düzdür. Baxıram, məndə A buradadır. E buradadır. Düzdür. Bu ikisi harada kəsikirlər? Təbii ki, B-də. Sən oldu, nə oldu? A ilə E-nin qiyməti nə oldu? B. Çox adam bu B-ni götürür, yazır varianta. O, kobud səhvdə olmaz. Bu B sənin cavabındır. Yəni, sualın cavabı olmalıdır, nə? Bax, buradakı B. Yəni, cavab olmalıdır, nə? Cavab olmalıdır. C bəndi. Yəni, B. Bunu da bildiysəm, keçən növbəti sualımıza. Aha. Sual 7. Şəkillərlə bağlı bir sualdır. Həm də rebuslarda biraz oxşayır. Adi zərlərdir. 1, 4, 6, 2, 5, 5, 6, 8, 4, 8, 9, 1, sual, sual, 6. Deyəsiz ki, mən bu rəqəmləri haqqını bildim. Sadəcə isim sayırım. 1, 4, 6, 2, 5, 5 və s. İndi baxsaq görəlik ki, bunların cəmindən, fərqindən, hansından tezisi alınmır. Amma diqqətlə baxsaq görəlik ki, bu 4-dür, düzdür. Uşaqlar, 4-ün kvadratı nə edir? 16. Baxıram ki, 1 buradadır, 1 dənə. 6 da buradadır. Gördünüz nə sayılırdı? 4-ün kvadratı 16 edir, buraya yazdıq 16. 5 nöqtə var. Bəs 5-in kvadratı nə edir? Təbii ki, 25. Düzdür. Baxıram ki, 2 buradadır, 5 buradadır. Bu da oldu nə? 25. Bəs bu nədir? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8-in kvadratı nə edir? Təbii ki, 64. Baxıram ki, 6 dənə nöqtə buradadır, 4 dənə nöqtə burada. 64 oldu. Sonra, 9-un kvadratı nə edir? Bəs? 81, baxıram, 8 nə? 1 var. Düzdür. İndi buraya yazıb nə? 6 dənə nöqtə. Yəni, 6-nın kvadratı eləyəcək 36. Yəni, 3 dənə nöqtə burada olmalıdır. 6 dənə nöqtə isə sağ hissədə. Baxıram, o cavab harada var? Burada yoxdur, yoxdur, yoxdur. 3, 6. Yəni, bu sualın doğru cavabı oldu. C, bəndir. Bu da belə bir sual idi və çətin sual hesab oluna bilər. Gəldi 8-ci sualımıza. Rebuslarla bağlı bir sualdır. Və qəbul imtihanlarına belə bir suallar dəhşət çox düşür. Rəqəmlərdir, hərflərdir, deyir, tap. Tərəf edir, mənim burada neyini? Baxıq, 5-dir, 2-dir. Yuxarısında 9, aşağısında 49. Gəl, bunu belə ayıraq, tam göz görürsün. 5 ilə 2-nin yuxarısında 9 var, aşağısında 49 var.
Biz neyi niyə bilərik? Mən 5-dən 2 çıxsam, eləyər 3. Tapsam 3-ün kvadratını, eləyər 9. 9-u yazdım bura. Mən 5-lə 2-ni toplasam, eləyər 7. 7-nin kvadratını tapsam, olur 49. 49-da yazdım bura. Deməli, nə oldu? Bu iki ədədin fərqini və cəminin kvadratları yazdım üstünə və altına. Onda neyin yerlər? Həqiqətən, bu bir dənə yoxdur ya. Diqqətlə baxsaq, 3-dən 1-dir, düzdür. Lan buradan bax, fərq yoxdur. 4-dən 2-dir. 4-dən çıxdım 2-ni, eləyir 2. Kvadratı nə eləyər? 4. 4-ü yazdım çöl istəyə. Onda bu içəri, baxın, bu hissəni söhbət gedir. 4-dən çıxdım 2-ni, 2 kvadratı 4 eləyir. İndi 4-dən 2-ni təbii ki, toplamayla mələ açmış kimi. Eləyir 6. Kvadratından bəsini alınır. Buraya yazılmalıdır axı. Alınır 36. Deməli, nə oldu? M oldu bizdə 36. Bu M-a 36 yazdım. Baxıram, sonluq 36-dan bir dənə cavab var da. Deməli, bizim cavabımız tapılı vardır. Cavab deyil, mən də olmalıdır. Amma gəlin bunu, axıra kimi gedək ki, kim çətinliyi varsa, bu misalı tam anlasın. Tapdı 36. Bak, burada silirəm, yazıram bir tane bura 36. Baxıram bu hissəyə. Üçdən bir. Yenə üçdən bir çıxıram. Eləyir 2. Kvadratından alınır 4. 4-ü yazıram bura. Və üçdən biri toplayıram. Alınır 4. Kvadratından 16 alınır. 16 da 10-sa burada yazılır. Deməli, nə oldu bizdə? K oldu 4. K 4 oldu. 4 olmuş olsa bizdə. Və ən sonuncu da çox uzatmayaq. İndi bu lı nə olmalıdır ki? Fərqinin kvadratı 9, cəbrinin kvadratı 81. Təbii ki, 6 olmalıdır. Çünki 6-dan 3 çıxanda eləyir 3 kvadratı alınır 9. Və cəmi 9-dur. Kvadratı olur 81. Deməli, nə oldu? Sualın doğru cavabı oldu nə? 4, 6, 36, yəni deməli. Bu sualda bildiksə, keçək növbəti sualımıza. Sual 9. Şəkillərlə bağlı bir sualdır. Fikir versən, şəkil arzındadır. Bu şəkildən bu şəkil alınır. Bundan bu şəkil alınır, düzdür. Bəs haradan bilək ki, növbəti şəkil nə olmalı? Diqqətlə baxsaq, görürük ki, şəkillər içində figurlar hərəkət edir. Hər şeyi boş verir, hamısını boş verir. Bir dənə baxın, bu içi ağ dairəyə, bir dənə ona baxın. İçi ağ dairə, buradan bura gələndə, bir addım yuxarı, bura gəlir, bəli gəlir. Bu şəkildən bura gələndə də, eyni qaydada, bir addım yuxarı gedir, çarpaz vəziyyətdə. Gəlir, durubmu burada? Bəli durub. Onda növbəti şəkildə nə olmalıdır? Bu figur bir addım yuxarı gəlib durmalıdır, yuxarı sağ küncdə. Baxıram ki, burada bu dairədən yoxdur. Cavab bu səhvdir, burada yoxdur, səhvdir, burada yoxdur, səhvdir. Baxıram, burada ağlarına, burada ağlarına var. Deyək, bu ikisi cavab ola bilər. Onda bunları buradan silirəm. Baxıram, başqa figura. İndi hər şeyi boş verin, hər şeyi boş verin. Baxın diqqətlə nə ya? Baxın diqqətlə, baxın bu qara dairəyə. Qara dairə bir addım yuxarı keçdi çarpaz vəziyyətdə. Gəldi, durdu burada. Yenidən bir addım yuxarı keçdi. Gəldi, durdu burada. Düzdür. Yenidən bir dənə yuxarı keçir. Gəldi, durmalıdır yuxarı sol küncdə. Baxıram, burada var, burada yoxdur. Sıf. Cavab oldu A bəndi. Lax siz o birlərdə baxsaq, kvadrata baxsaq, üst bucağa baxsaq, bunlara baxsaq, eyni şeydir. Hamısında baxsaq, cavab alınır nə A bəndi. Çünki testlərin bir dənə doğru cavabı olmalıdır. Bu sualı da bildiksə, sual 10. Mətnin məntiqi təhlili sualdır. Tələbələrin heç sevmədiyi mövzulardan biridir. Amma əslində, bu mövzularda çox rahat. Həll oluna bilər, amma şərti dəqiq oxuyub, mətni düzgün təhlil etmək lazımdır. Mətni oxuyaq. M, A, R, Q, E, T.
yaş dostları 6 artı maniye keçirlər, hər maniyəni yalnız bir nəfər keçir və bir nəfər də elə bilir ki, yaş tək edir. Düzdür. Deyir ki, M və K ən az 3 maniyə keçir. A 2 maniyədən artıq keçmədi. R K'dan az, T'dən çox maniyə keçdi. E A'dan tez yarışı tərk etdi. M R'dən çox maniyə keçdi. Deyir ki, ən birinci yarışdan çıxan kim olur? Tərk edən kim olur? Bunu sxemi qurmaq üçün nə edək? Yarışdan çıxanların ardıcılığını düzək. Yazıram bura yarışdan birinci çıxan, yarışdan ikinci çıxan, üçüncü çıxan, dördüncü, beşinci və yarışdan ən son çıxanı qeyd edirəm. Yəni 1, 2, 3, 4, 5 alfa. Deyir ki, M və K ən az 3 maniyə keçdi. Yəni M və K 1 keçiblər, 2 keçiblər. Yəni M və K 3-ün üstündə bir yerdə olmalıdır. Çünki M və K ən azı 3 dənə maniyə keçiblər. Yəni 3-ün üzərində olmalıdırlar. A 2 maniyədən artıq keçmədi. Yəni A olmalıdır ya burada ya burada. Yəni A maksimum keçdi 2 maniyə. Yəni yuxarı keçə bilmədi. R K-dan az, T-dən çox maniyə keçdi. Buradan yazıram. Baxın buradan yazıram. R K-dan az. Yəni R K-nın aşağısında olmalıdır. R K-dan az, lakin T-dən çox maniyə keçdi. Yəni ki R T-dən çox maniyə keçdi. Təzədən deyirəm, R K-dan az, T-dən çox maniyə keçdi. Yəni ki R K-nın aşağısında, T-nin üzərində olmalıdır. Və ən son şərtlərdən biri E A-dan T yarışdan çıxdı. Yəni ki E A'dan tez tərkiblədi. Yəni ki E A'dan tez yarışdan çıxdı. Aşağıda olmalı. Və M R'dən çox maniyə keçdi. Yazdı ki M R'dən çox maniyə keçdi. Yəni M də R'dən üstə olmalı. Şərtləri yazdıq. Bayaq demişdi ya A ya burada olmalı ya burada. Düzdür. Çünki A 2 maniyədən artıq keçmədi. Amma ki A'nın aşağısında E olmalı axı. Mən A'nı buraya yazsam Ey düşür boşluğa. Olmaz. Demək ki, avtomatik nə olmalıdır? A olmalıdır burada, E olmalıdır burada. Bunlar yazdıq. Artıq cavabımız alınır. Çünki bizə deyir ki, yarışı ilk kim tərk edədi? Təbii ki, yarışı birinci tərk edən kimdir? E. Amma gəlir şərti tam yazar, axırda ona qayıdar. Deməli, indi baxıram ki, T-nin üstündə R var, K var, M var. İndi T-nin üstündə 3 dənə rəqib var. E, K, M. Onda T burada harda olmalıdır? Təbii ki, T 3-də olmalıdır ki, T-nin üstündə R, K, M yaza bilər. Düzdür. T-nin üstündə R var. T-nin üstündə R yazdım. R-nin üstündə K və M var. Bilinmir axı hansı-hansıdır. Əslində bilinir. Çünki sənə deyir şərtdə, sənə şərtdə deyir ki, deməli, M, R-dən, yox bizdə həmin şərt hissəsi verilməyib. Deməli, M və K-nın yeri burada bilinmir. M burada ola bilər, K burada. Və yaxud da əksinə, K o burada ola bilər, M burada ola bilər. Amma bizə o hissəsinin onunsa da önəmi yoxdur. Deyir ki, kimi tap? Yarışı birinci tərk edən şəxsdən. O şəxs kimdir? E, yenə deyirəm, çox adam burada cavab Y bəndi götürür. Yox, cavab Y bəndi deyil. Cavab A bəndi. Çünki Y bizdə bura yazılır. Düzdür. Yarışı birinci tərk edən E oldu. Bu suala bildiksə, gəlin çox vaxt itirməyək, keçək növbəti açıq suallarımıza. Son iki sual açıq sualdır və bilirsiniz ki, bunda 5 sual açıq sual düşür. Ona görə də açıq suallarda yaxşı işləmək mütləqdir. Deməli, verilib ABC-dir, natural ədədlərdir. Şərt var ki, bir dənə AB-dən kiçikdir, BC-dən kiçikdir. C də D-dən kiçikdir. Yəni, D hamısından böyükdür. C A-dan B-dən böyükdür. B də A-dan böyükdür. A hamısından kiçikdir. Şərtlər də var ki, A, B, C, B-nin cəmi 8-dir. B ilə C-nin cəmi 11-dir. C və D-nin cəmi də 13-dür. Deyir, bunların hasilini tap. İndi, təbii ki, təbii ki, baxıram ki, ən böyük D-dir. D-dən
Kiçik C var. Ama C və D A'da belən böyük olmalıdır. Yəni bu və C ilə D elə qiymətlər yazılmalıdır ki, onlar A ilə B'dən böyük olsun. Cəmləri 13-sə elə qiymətlər verməliyik ki, həm cəmi 13 olsun, həm də o qiymətləri gətirib burada yerinə yazanda A ilə B'dən böyük alınsınlar. D C'dən böyük, sırf D də C'dən böyük olmalıdır. Cəmi 13 hansı rəqəmlər var? Düşünək də 4-dən 9 cəmi 13 edir. 5-dən 8 cəmi 13 edir. 16 yazdı, 13 edir. 6-dən 7 cəmi 13 edir. Düzdür. İndi mən C-yə 4, D-yə 9 qoysam, mən bu C-yə 4 qoyanda B təbii ki olmalıdır, avtomatik 7. Çünki cəmi 11 olmalıdır. Artıq B gəldi, C-dən böyük oldu. Olmaz. Nə oldu deməli? Bu şərt silindi. Mən C-yə 5, D-yə 8 qoysam ki, cəmi 13 eləsin. Onda bu C 5 isə bu C ilə 5-dir. Onda B avtomatik olur 6. Çünki cəmi 11 olmalıdır axı. Baxıram ki, yenə B C-dən böyük oldu. Olmaz. Deməli, son bir dənə şərtimiz qaldı. Avtomatik C olmalıdır 6, D olmalıdır 7 ki, cəm olsun 13. Baxıram, mən bu C-yə 6 qoysam, B olur avtomatik nə? 5. Çünki cəm olmalıdır 11. Mən bu B-yə 5 qoysam, A da olur 3. Çünki cəm 8 olmalıdır. Yox, bilərdim, A-yə 3 yazdım. B-yə 5, C-yə 6, D-yə 7. Baxıram, həqiqətən də 3-5-dən kisiydi, 5-6-dan, 6-da 7-dən. Deməli, hər şey doğrudur. Bizə deyir, nə itab? Bunları bir-birinə vur, getsin. İndir, buraya yazıram 3, vur 5, vur 6, vur 7. Bunu da özünüz vurarsınız, yəqin ki, cavab nə edəcək? 21 bıraq 30, cavab olmalıdır, yəqin ki, 630. Şifayı vurdum, səhv olardır, amma yəqin ki, düzdür. Özünüz də vurarsınız. Və bu da belə bir rahat sual idi. Və gəldik ən son suala. Bizə belə bir diyar və məsələsi verilib, hər il qəbullara düşür. Deyir ki, bitkinin hündürlüyünün, ağacın hündürlüyünün aylara görə dəyişməsi göstərilir. Burada ay əvəzinin əslində il olmalıdır. O, səhv kişi, onu boşayır. Deyir, 15 il sonra ağacın hündürlüyü neçə santimetr olar? Düzdür. Əlbəttə, diaqramı təyin eləməlisiniz. Fikir verəndə görsənir ki, bitki 3 ilə bitkinin boyu nə qədər olub? 30. Amma bitki 0-dan artmayıb. Bitki 25-dən artıb. Yəni, bitki əkiləndə bitkinin öz boyu 25 cm idi. Bu, deyək ki, bitkidir, düzdür. Bu da torpaqdır. Bitki əkiləndə bitkinin boyu 25 cm idi. Bitki 3 ilə artıb nə qədər? Baxın, bu qədər. Yəni, 30-25, yəni 5 cm. Yəni, 3 ilə bitki 5 cm artıb. Yəni, bitki 3 ilə bu qədər artır, bitkinin bütün boyu olub nə qədər? 30 cm. İndi bizə deyir ki, 15 il sonra bitkinin hündürlüyü tap. Biz nə dedik? Biz dedik ki, bitki 3 ilə 5 cm artır. Yazıram, bitki 3 ilə 5 cm artır. Deyir, amma 15 ilə nə qədər artar, boyu nə qədər olar? Yazıram bura 15 ilə bitki 2 cm artar. Bu oldu sadə tənasib. Tənasib necə həll olunur? Təbii ki, çarpaz vurulur. Yəni, 3-ü vururam 2-sə bərabərdir 15 bıraq 5-ə. Onda bunu həll eləmək üçün neyinəməliyik? X bərabərdir 15 dəfə 5 böl 3. Yəni, 25. Yəni, bitki 15 ilə 25 santı nə olub? 25 santı bitki artıb.
Aydın oldu. 3 ve 5 santı artırsa 15 yer 2 santı artır. X tattıkça bu oldu 25 santı artar. Çok tane bunu tapır. Sevdir ki ay cevap tatın cevap oldu 25 çok sert olmaz. Bize demir ne kadar artar. Deyir hündürlüğün ne kadar olar. İndi geldi aha bayağı ki mesele ya. Bitki eklenle öz boyu onuzda 25 santimetre idi. 15 ile 25 santimetre de arttı axı. 25 santimetre de bitki özü arttı. Bitkinin bəs hündürlüğü ne kadar oldu bütün? 25 ile 25'in cəmi, yəni bitkinin bütün hündürlüğü oldu ne kadar? 50 santimetre. Yəni 25 tapıb, sevinməyin. O bitkinin artmasıdır. Sevdi ki ne kadar artar? Yerdir 25 santı artar. Ama hündürlük bütün ne kadar olar? Cavab oldu. İlkin hündürlük, üstə qədər artan hündürlük. Yəni cavab oldu 25 ilə 25-in cəmi, yəni 50 santimetr olar. Əziz tələbələr, suallarımız bitdi. Bugünlük bu qədər. Nə də alınmasa, nə yağlamasaz, videonun rəylərinə yaza bilərsiniz. Yenidən o sualların sizə izahını verərik. Hər yəni əziz tələbələr, görüşənədək.